öncə sizi salamlayıram, hoş gördüm. Salamlayıram dəyərli izləyicilərimizi. Allah sizləri hifz eləsin. Allahın daim nəzərində olasınız inşallah. Allah sizə qüvvət versin, güc versin həmişə olduğu kimi. Hacı, yenə də davam edək. Quran-ı Kerimdə dualar. Bəli. Mövzumuz Quran-ı Kerimin dualarıdır. Deməli, Bəqərə 200, 201 və 202-lərdir. 3 tane ayədir. Və həmən ayədə Allah Teala insanları 2 qrupa bölür. Birinci qrupun duaları və ikinci qrupun duaları. Allah birinci qrupu tənqid edir. Deyir ki, yaxşı dua eləmədiniz, bəyənmədim. İkinci qrupu təqdir edir. Deyir, əhsən, dua belə olar. Və əvvəli də bir mövzu ilə başlayır. Əziz Allahımız buyurur, Fəizə qadaytum mənasikəkum fəskurullaha kəzikrikum abaakum ov əşəddə zikra. Buyurur ki, elə ki, həccı bitirdiniz, getdiniz, şükür Allah'a nəsib oldu sizə həcc. Həcc əməli bitdi. Allah'ı zikirdin bitəndən sonra. Yəni, bəzi vaxtlar insan ibadəti eləyir, ibadət qutarandan sonra sanki hər şey qutardı. Ramazan çıxdı, zikir də qutardı, tövbə də qutardı, ehya da qutardı, gecə ibadət də qutardı. Allah deyib, belə olmayın. Ondan sonra da Allah'ı zikirin. Zikirə həmişə ehtiyacımız var, ibadətə həmişə ehtiyacımız var. Ramazan ayı sadəcə gəlir bizim abu havamızı dəyişsin. Bizə istiqamət versin ki, belə yaşa. Yaşayış budur. Yaxşı. Burada həcc haqqında da deyib, fəizə qadaytum. Elə ki, həcc əməllərini bitirdiniz. Allah'ı zikirin. Kəzikrikum abaakum. Atalarınızı xatırladığınız kimi. Əv əşəddə zikra. Ondan da artıq zikirin. Ərəblərin bir xüsusiyyəti var idi, o cahil ərəblərin bir xüsusiyyəti var idi. Oturardılar, başlayardılar atalarından danışmağa, mənim atam beləm, filan kəs beləm, mən filan kəsin oğluyam. Başlayardılar özləri ilə öyünüb qarşı tərəfi küçümsəməyə. Allah da bunu bəyənmir. Deyir, fəxr edirsənsə mənlə fəxr elə. Demirəm, bəşər fəxr eləməz. Amma sən ki, bu cür nə özlü qoymuşsan dağın başına, qarşı tərəfi elə yey küçümsəyirsən, elə atanla bu qədər öyünürsən, məsəl üçün, Allah deyib, bəyənmədim səni. Ondan sonra deyib, gəl mən sənə deyim, necə zikirlə. Gəl məni zikirlə. Nə, mənim Allahım var, mənim Rəbbim var. Necə o cündə ki, düşünürdün, atam, mən filan kəsin oğluya, məsələn, filan qohum əqrəbam var, filan, filan. Bir dəqiq olaq saxla, nə, mənim belə bir yaradanım var, mənim bir də Rəbbim var. O mənim xaliqimdir, innəllaha ilə kulli şeyin qədirdir. Ələm yə'ləm bi ənnəllaha yaradı, o görür məni, hər şey qadirdir o. Bu Allahla fəxr elə. Və həcci bitirəndən sonra belə bir Allahı zikir elə. Özü də əvvəl necə zikir eləyirdin? O cür nə zikir elə, ya ondan artıq. Əvvəl atababanla belə fəxr eləyirdin, indi Allahı o cür nə zikir elə. Əv əşəddə zikra, ondan da artıq zikir elə. Yaxşı. Ondan sonra bölür insanları. Deyifə minən nasib ola bilər bu bölgü. Həm həcc zamanı, həcci bitirəndən sonra olan insanlar da olsun. Bəzi həcci bitirəndən sonra duası yalnız dünyadır. Bəziləri yox, elə ahirət və dünya dua eləyir. Bu həccdən bitirənlərə də aid ola bilər, ümumi insanlara da aid ola bilər. Allah belə buyurur. Fə minən nasi mən yəqul, Rabbəna atina fid dünya. Elə bir dua kəsildi. Allah qınır. Deyib, bəzələri, hey, dünya ver mənə. Dünya ver mənə. Və mə ləhu fil ahirəti min xələq. Belə bir insana ahirətdə bir pay yoxdur. Çünki elə dünya istəyir bu adam. Bunun zikri, fikri, düşüncəsi, həyatı dünyadır, dünyadan başqa bir şey deyil. Belə dünya qədərdir. Mətaud dünya qəlilun. Dünya çox azdır. Bu da özünü ucuz satdı, aza satdı. Halbuki xələqnəl insanı fi əhsəni təqvim. Ona görə əziz Allahımız deyir, raditu bil həyatı dünya, dünya ilə kifayətləndin, dünya ilə bitdin, dünya ilə tükəndin, hayf olsun, itirdin. Sən bu cürlə varlıq gəldin, azla qanə oldun. Deyir, bəzi insanlar, bu da dünyası. Baxın, Quran ayəsi deyir ki, mən yəqulu Rabbəna atina fid dünya. Elə hey nə deyir, ver mənə dünyanı. Daha nə halal yolla, haram yolla, hilə ilə, kələ ilə, hansı yolla olub tək əldə edeyim. Əzlən meyyarı budur. Necə oldu mənim olsun? Allah deyir, bu da bunun duası. Ola bilsin, dünyada bəzi istəyirlərə çatacaq.
Başka bir ayda buyurur ki, ma neşa limen nurid. Kime istesek bir, ne kadar istesek veririk. Demir hamıya, demir her şeyi. Ne kadar vereceğim, o da təyinim ben eləyəcəm. Kime vereceğim, o da mən təyinim. Mən həkiməm, bilirəm. Bu bir məsələ. Və Allah burada yine de qınadı. O insanları ki, yalnız ve yalnız onlar dünya istediler. Ama ikinci grupu maşallah deyir. Deyir ve minhum men yaqulu Rabbena atina fid dunya hasaneten ve fil ahireti hasaneten ve qina azaben nar. Bəh, bəh, mən bəzi məndələrim var. Həm dünya istəyirəm ahiret. Bəndə belə olar deyir. Hər şey məndən istəyir. Aha. Burada bir məsələ var. Minhum men yaqulu. Yaqulu sözü indiki zamandadır. Keçmiş zamana deyil. Demir mənqalə, dedi. Yaqulu, elə hey deyir. Bunu bəzi müfəssirlər belə izah verir. Deyir ki, yəni onların məntiqi, onların düşüncələri, üslubları, sirələri budur. Həmişə üzün tutarlar Rəblərinə. Deyərlər, Allah səndən istəyimiz var. Həm dünya istəyirik, həm ahirət. Həm sözləri ilə istəyərlər, həm əməlləri ilə istəyərlər, həm canları ilə istəyərlər. Nə yalnız sözlə. Baxın, bir uşaq, balaca uşaq. Görsən, gəlir deyən anaya baxır. Ana deyir ki, 100% yemək istəyir. Bunu deyir, mən bilirəm. Uşaq var, gəlir, neyir? Əməli şəkildə sanki, qucaqlayır anasını. Yəni, yeməyi hazırlayayım. Uşaq var, gəlir, yeməyimi ver. Bəzi vaxtlar sözü ilə deyir, bəzi vaxtlar hərəkəti ilə deyir, bəzi vaxtlar baxışları ilə deyir. İndi bəşər də belədir. Üzün tutur Rəbbinə, bəzi vaxtlar sözlə deyir, bəzi vaxtlar baxışları ilə deyir, bəzi vaxtlar əməlləri ilə deyir. Nə deyir? Rabbena, atina fid dunya hasenə. Həm dünyada sənə ehtiyaclıyıq, həm ahirətdə sənə ehtiyaclıyıq. Hər halda səndən istəyirik. Bu onların sirəsidir, bu onların üslubudur, bu onların yaşayışıdır, bu onların həyatıdır, bu onların düşüncələridir. Ona görə əziz Allahımız olanı yiyir, tərif eləyir. Özü dünyada hər nə gəldi istəmirlər, dünyanın gözəlliyini istəyirlər. Rabbena atina fid dunya həsənə. Həsən neymət, o neymətdir ki, insanı Allaha çatdırır, insanı Allaha qovuşdurur. Bir dünya, əgər insanı Allaha unutdurursa, o həsən deyil, gözəl deyil. Bir dünya insanı Allaha xatırladırsa, gözəldir. Yaxşı. Bir ibadətin özü belə, məni öz gözümdə böyüdür, nəinki Allahı, mən özümlə öyünməyə başlayıram, o ibadət həsən deyil. O məni bir yetişdirmədi. Həsən neymət, ona deyirlər ki, insanı vəsl eləyir tohidə, insanı vəsl eləyir ahirətə. Yəni, dünya körpü olur, geçirsən ahirətə. Yaxşı, bu bir məsələ. Davamında əziz Allahımız nə buyurur? Buyurur ki, ulaikə, onlar ki, dünya istəyirlər, ahirət istəyirlər, dua elədilər axı. Di ulaika lahum nasibun mimma kasabu. Maraqlı sözdür bu söz. Deyir kəsb etdikləri qədər, yəni səy göstərdikləri qədər, çalışdıqları qədər inşallah hacətlərini verəcəm. Allah demədi yalnız dua et söz verəcəm. Deyir ulaika lahum nasibun. Onların bir payı var mimma kasabu. Kəsb etdikləri qədər, demir, mimma da'u, dua etdikləri qədər, mimma zəkəru, zikr etdikləri qədər. Deyir, mimma kəsəbu, gəlir, kəsb eləyəsiniz. Yəni, zəhmət çəkəsiniz, səy göstərməlisiniz, təlaşvuz olmalıdır. Yəni, səy, çalışma, üstə gəl, dua, bərabərdir hacət. Səy, çalışmamız, üstə gəl, duamız, bərabərdir hacətimiz. Hacətimizi belə götürəcəyik. Yəni, sırf elə bütün gün oturmalılar, ver, heç nə eləmirəm. Hə, bəzi vaxtlar insan dua eləyir və deyir ki, qalxımayağa səy göstərim, Allah da lütf eləsin. Heç səy göstərməmiş Allah verir. Bu mümkündür. Bəzi vaxtlar heç dua eləmirsən Allah verir. Yenə mümkündür. İstəmirəm Allahı məhdud edeyim. Amma əziz Allahımızın deyəcəyi söz bizə budur. Ulaikə ləhum nəsibun mimma kəsəbu. Siz kəsb etdiyiniz qədər, yəni səyiniz və çalışmanız qədər və dualarınız da onunla yanaşı payınızı verəcəm əziz Allahımız deyir. Sonra nə buyurur arxasında? Buyurur, vallahu səriyul hesab. Mən tez hesab eləyən Allah'a, sürətliyəm ha. Bunun bir mənası budur ahirətdə, yəni tez hesab kitab eləyənəm, yuvanmaz məsələn. Bəzi alimlərin fikrinə əsasən əziz Allahımız istəyirsin ki, mən səriyul hesab ama bəzi müşküllər ki var, problemləriniz ki var dünyada, deyirsiniz bu bir günə həll ola bilməz. Mən səriyul hesabam, bir dəqiqə həll eləyərəm.
Mənim üçün müşkül yoxdur. Siz deyirsiniz ki, hesablamalarla baxırsınız ki, bu bir ilə həll olmalıdır. Mən bir dəqiqə həll edirəm. Olmayıb həyatınızda ki, ya, böyük bir dənə problem, müşkül, bir dənə zəngi həll olub. Siz o zəngi gördünüz, onu həll edəni gördünüz, amma başladı yananı görmədiniz. Məsələ budur. Başladı yanan Allahdır. O Allahdır ki, müqəllibəl qulubdur. Qəlbləri değişti, onun qəlbində sənə qarşı məhəbbət yarattı. Zehnini değişti, səni istiqamətləndirdi. Onun sözünə təsir qoydu, əsər qoydu, kəsər qoydu. O sözü deyəndən sonra bir dəqiqə məsələ həll oldu. Biz bu bir dənə pərdən bu yüzün görürük bəzi vaxtlar. Pərdən o yüzündə qeyb aləmi deyib bir-birinə, mələkut aləmi qarışıb bir-birinə. Biz onları görmürük, yalnız mülkü görən gözümüz var, mələkutu görən gözümüz yoxdur, təəssüf olsun. Yalnız dünya görən gözümüz var, ahirət görən, qeyb görən gözümüz yoxdur, min təəssüf olsun. Evet. Əgər o pərdələr çəkilsə, biz görsək ki, Allah arxada nə işlər gördü. Hərdən olur, deyirlər, bu işi görürsən, ha, deyir, ha, bu filan kəs edib. Deyirsən, sən Allah, deyir, valla, sadəcə gizlədir dözdür. Keçirsən o tərəfə, deyirsən, o filan işi görür, deyirsən, onu o eləyib o. Ha, nə oldu, bulan hamısı o eləyib. Hı. Biz qiyamətdə başa düşürük ki, bulan hamısının fövqündə deyanan Allahdır. Bu lütflərin, bu tofiqlərin, bu mərhəmətlərin arxasını deyanan Allahdır. Demirəm, bizim ixtiyarımız yoxdur. Var, söhbət ondan getmir. Biz faili muxtarıq. Bizim də ixtiyarımız var. Amma biz ki, bu işi eləmək istəyirik ya, hərdən gözün adamın zeyninə elə bil, ötürür Allah, get buna kömək elər. Lütfdür. Hə, indi bəzi o ötürür etmirəm, ha, o da bildim. Çünki inna hədəynahu səbil, imma şakiram, imma kəfura. Bəzi vaxt istəmirəm, eləmirəm. Seçimimi belə seçirəm. Amma məsələn, o tərəfində Rəbb var. Rəbbi görən göz lazımdır. Bu duadır ki, iki qrupa böldü əziz Allahımız. İki qrup nə oldu? Bir qrup yalnız dünya istəyir, bir qrup deyir ki, ya Rəbbəli aləmin, həm dünya istəyirəm, həm ahirət istəyirəm. Bunu mənə nəsib elə. Allah birinci tənqid edir, ikinci təqdir edir. Və bizə deyir, deyin, Rabbəna, atina fid dünya həsənə və fil ahirəti həsənə və qina əzəbən nar. Allah, sən özümüz məlbisdən tut. Elhamdülillah, Rəbbəl aləmin. Amin. Allah razı olsun, hacı. Dualarınız qəbul olsun. İcazənizlə suallara baxaq, hacı, inşallah. İlham Abdullazadə yazır, salam. Sabahınız xeyir, gününüz uğurlu olsun. Allah sizlərdən razı olsun. Sualım belədir. Kafirin surəsində 2, 3, 4, 5-ci ayələrin mənası eynidirmi? Hacı, izah edərdə zəhmət olmasa təşəkkür edirəm. Kafirun surəsi 2, necə? 2, 3, 4, 5-ci ayələrin mənası eynidirmi? Mən baxım zəhmət olmasa. Ya eyyuhəl kafirun. Əuzu billahi minəş şeytanir racim. Bismillahirrahmanirrahim. Burada bir mövzu var idi. Yadıma düşdü. Bütpərəstlər gəlmişdilər. Peyğəmbərə deyirdilər ki, ya Rəsulallah, biz sənə ibadət edirik bir neçə şərtlə. Daha doğrusu, biz Allaha ibadət edirik bir neçə şərtlə. Belə deyək, bizdən namaz istəmə, bu bir. Bir il bütpərəstliyimizə deymə, bütpərəstliyimizə əla işimizdə ola, iki. Bir də bütlərimizi bizə demə, biz sındıraq. Belə bir sözlər deyirdilər. Hətta bəzilər deyirdi ki, biz sənin, belə deyək, bunda baxmaq lazımdır, zehnində qalıb zaten, zahirən. Biz bir müddət sənin Allahı var, sən də bizim istədiyimiz kimi. Hətta bəzilər gəlb Peyğəmbərə əl almaq istəyirdilər ki, ki, öz aləmlərində bəzi təkliflər eləyirdilər. Və Allahın Rəsulu deyir ki, mən bu ixtiyarım yoxdur sizə deyim ki, namazı qılmaq ilə, bu bir. Mənim ixtiyarım yoxdur sizə bir il gedin bütə, istahiş edin. Mən, və mə aləyək illəl bəlağ, Peyğəmbər sənin üçün çatdırmaqdır, mənim üçün çatdırmaqdır, mənim ixtiyarım yoxdur ki, Allahın dinində nə istəyirəm eləyim. Heç Peyğəmbər deyir, mən eləyəmmərəm. Bəzi insanlar deyir ki, yox, elə mən istəyən kim olsun, başa düşürsünüz. Rəbb, Peyğəmbər deyir ki, qul ya eyhəl kəfirun, deyir onlara, ey kafir, lə abudu ma təabudu. Siz ki, o ibadət elədiyinizə mən ibadət eləmərəm. Ki, bəzilər ki, istəyirdi sən deyilən, mən eləmərəm. Və lə əntum əbiduna ma əbud, siz də mən ibadət elədiyimi eləməyəcəksiniz. İbadət eləməyəcəksiniz. Sonunda da gəlir axırında ki, deyir, ləkum dinikum vəliyədin. Sizin özünüzün bir dini var, mənim özüm. Görünən, bu da din iki qismə bölünür. Batil din, saxta din, həqiqi din. Çünki onlara deyib, ləkum dinikum. Yəni, görünən budur ki, sizin də bir baxışınız var, fikirləriniz var, mənim də var. Məndə Allahdan, tohiddəndir, sizdə batildir. Sizinki bir yana yeyib yetişməyəcək, bir yerə diyanacaq, bir yerə tükənəcək, bitəcək.
İzə cəl haqq, zəhəqəl batil. Haqq gəlibsə, batil getməlidir. Sizinkilər köpüyə bənziyir, mənim gətirdiyim sudur. Suya bənziyir. Suyun mənbəsi var, tohid, köpüyün mənbəsi yoxdur. Köpük bir müddətdir, bitəcək, qutaracaq, partlayacaq. Nə qədər çoxaldı, tezdir partlayacaq, bitəcək, varadan gecək. Amma mən gətirdiyim nədir? Haqqdır. O şəhənin nuzulu soruşurlarsa budur ki, onlar gəldilər, Peyğəmbərə dedilər ki, biz bu şərtlə kəleysə neyinəyək, ibadət eləyək, Peyğəmbər deyil, bu olmaz. Hətta vəzə deyil, biri sən büddət bizim büddətlərə ibadət elə. Dedi, yox, belə şey olmaz bəli.